Ukrayna ordusu irəliləyir və tam qələbəyə qədər dayanmayacaq. Muğan TV xəbər verir ki, bunu Ukraynanın baş naziri Denis Şmıqal deyib. Onun sözlərinə görə artıq Ukrayna ordusu Rusiyanın fevralın 24-dən sonra tutduğu ərazilərin yarıdan çoxunu azad edib. Bütün Ukrayna torpaqları işğaldan azad olunana qədər ordumuz dayanmayacaq. Şmıqal bildirib ki, Ukrayna silahlı qüvvələri Kiyev, Sumi vilayətlərini, həmçinin demək olar ki, bütün Xarkov vilayətini işğaldan azad edib. Biz bu müddət ərzində Rusiyanın ələ keçirə bildiyi yeganə regional mərkəz olan Xerson şəhərini də azad elədik. Ordumuz irəliləyir və tam qələbəyə qədər dayanmayacaq.